Mən öz düşüncəmi istəyirəm deyərəm bunu. Mənim baxışım Azərbaycan məsələsinə həmişə bir jeopolitik baxışdır. Yəni, Azərbaycanlılar orada yaşayırlar və öz sərnəv işlərində dəxalətləri vardır. Nəhayətdə bu dəxalət 100-100 deyil. Yəni, orada ayrı qüdrətləri, ayrı millətlərin mənafiəyi vardır, o çox əməl edir. Bu nə o hərəkətlər? Yəni, milli hərəkətlər hamısı o cürdürlər. Milli hərəkət jeopolitik bir məsələdir və qalıb da o bir qüdrətlərə ki, orada döyüşürlər, orada vuruşurlar, orada mənafiələrlə difa edirlər və o millətin sərnəvişdində də əsər qoyurlar. Bir cəhət də ki, məsələn, Cəngi Sərd Azərbaycandan başlanıbdır. Bizim mərzimiz, Azərbaycanın mərzi keçmişdə şah zamanında şu iqtidarı şüurəli ilə mərz İki məmləkətin mərzi də, bəlkə iki ordugahın mərzidir. İki ordugahın mərzidir və ordugahlar orada bir-birləri ilə üzbəyüzə dururdular. Oranın milləti öz təyini sərnəvişdindən ötür, gərək həvası olaydı ki, onun moridində harada təsmin tuturlar, nə cür əməl eləyirlər və kimlərdirlər ki, onda əsər qoyurlar. Biz İngilislər deyirlər, they got bird, o pərəndə var, bax, bax, üstdən ki, baxasan, görəsən ki, orada nə xəbərdir, kimlər orada bərnaməlisdir deyirlər. Azərbaycanda ruslar keçmişdən naxşiləri var idi, əsər qoyublar və indi də özlərinin oranı hələ özlərinə həyat xəlbət hesablayırlar və əl çəkmirlər. Amerikalılar o zamandan ki, ruslarla müqabilə ediblər, oranı Benovi özlərinə bir məhəll müqabilə bab işləri rus nəzərdə alırlar. Onlar da nəxşlərini oynayırlar. İllər boyu çalışırlar, sərmayə qüzardır edirlər, adam təbiyyət edirlər. Oradan özlərinə mümkün nəslən, birdən dostlarımın bir söhbətim var idi, işarə elədim ki, məsələn, İngilislər Bəlucistanda gəlib filan profesorla, filan Roşənfikirlə təmas tutmurlar. Gedirlər, məsələn, filan çobanla təmas tuturlar. Gedirlər, filan sadə kətdi ilə təmas tuturlar. Filan onların dətlərinə o dəyir ki, oradakı təhvilatı məhəllədə xəbərləri olsun, oranın keçməsindən, oranın gəlməsindən itirə versin onlara. İndi Azərbaycanda da bu qüdrətlərin ki, mənafiəyi var orada, niru qoyublar, əməl edirlər və bizim üstümüzdə də əsəri vardır. Buna təvəccüh eləməliyik. Yəni, tamam madilələrimizdə o qüdrətlərin mənafiəyini də diqqət eləməliyik ki, bunu xumsə eləyəcəkdir, ya bunu təhviyyət eləyəcəkdir. Ondan ötürdü ki, bizim indi beynəlmiləli siyasətlərdə bir nolladıçılığımız çox mühümdür ki, eləyə bilək o biri qüdrətlərin, nəzərlərin özümüzün rabitəsində bilək və imkan zamanında təsir qoyar. Məxsusən bizlər kimdir bilək xaricdə yaşayırıq, xarici dillərə gəşmişik, eləyə bilirik bu məsələdə baxabır olaq. Mən fikir edirəm, bizim siyasətimiz orada, birinci mərhələdə millətimizin üstündə, yəni o vaxt bizi onlar təhvil alacaqlar, sözümüzə qulaşacaqlar ki, payqah ictimaimiz olsun, cəmaatin içində qüdrətə təbdil olur. Ta zaman ki, biz bir qüdrətə təbdil olmamışıq, heç kəs bizim sözümüzə də qulaşmayacaqdır. Heç kəs bizi bir ünvanı suxanquy o millət yəllabı ki, qəbul eləməyəcəkdir. Onun üçün bizim payqah ictimaimiz gərək olsun və payqah ictimaimiz də elə söhbətimin əvvəl qismətində. Cəmaati şuarla eləmə olmaz ki, mütəşəkkil eləmək. Cəmaati gərək mənafiyyə ilə ağda eləyəsən, mütəvəccə eləyəsən ki, onun mənafiyyə nə cürəyə altında qoyulur və nə şəkildə eləyə bilər o mənafiyyədən dif edir. Biz bu payqahı yaratmağa gərək çalışaq. Amma birlik məsələsi, vəhdət məsələsi, mütəəssifanə bizim vəhdət məsələmiz indi biraz çətindir şəraitimiz, illəti budur ki, milli hərəkətə puşt cibhə lazımdır birləşməyə, vəhdət eləməyə səbəb. O məmləkətlər ki, bizə gərək puşt cibhə olsunlar feyli şəraitdə, mənafiə millələri icab eləmir ki, bizdən difa eləsinlər.
bunların mənafeyi çox buna uyğundur ki, Cümhur İslami ilə saziş eləsinlər, mənafi millilərin o tərqədən təmin eləsinlər. Biz gələk burada elə Benoyi onu nəzərdə almaqla, bidunin ki, onlarla düşmənçilik eləyək, səhv eləyək gələk, məsələn, fəaliyyəti fərhəngi ilə, fəaliyyəti ictimai ilə öz millətimizin arasında həqqaniyyətimizi yerinə yetirək. Bunlar qoymurlar biz vəhdətə yetişək. Qoymurlar vəhdətə. Bu da ki, məsələn, Yusuf istəmir məndən vəhdət eləsin. Yox, Yusuf istəyir, mən istəyirəm. Bundan vəhdət eləyək. Vəli, o niru ki, mənafiyyən bu hərəkətdə nəzər dalır, o qoymur məndən Yusufun arasında vəhdət eləsin. Olsun. O dümüşkülümüz bizim. Yəni, içərimizi özümüzü yandırır, eşliyimizi özgələri yandırır. Biz müttəhəm o vabəstə olmaq olan məkətlərə ki, mütləqə biz ya o cürkücərəti mərkəl alırlar. Bundan artıq deyəndir.